Oktyabrın 16-sı günün ikinci yarısında Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan ordusunun Daşkəsən istiqamətində yerləşən bölmələri ilə üzbəüz mövqelərinə hərbi nəqliyyat vasitələri ilə əlavə şəxsi heyət və 4 ədəd artilleriya qurğusunun cəmləşdirməsi tərəfimizdən müşahidə edilib. Müdafiə Nazirliyindən bildirilib ki, bölgədə yarana biləcək gərginliyə görə bütün məsuliyyət məhz Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.